bilirsən insanlar nə dedi? Da sən mənim məktubumu oğurladımsan, oğurladımsan. Və mənim YouTube səhifəmdə də qoymuşam. Ona niyə baxmamsan sən? O nə deməkdir? Məktubu oğurladımışam. Məktubu oğurlayıblar. Prezidentsəsən, bir razvedkun yox deyirsən, bütün küçələrdə işverənlərin var. Yaltaqların var. Pırla hamını çoxunu almışsan. Yaltaqları hansısa bir yollardan almışsan. Hə? Prezident aparatında sənin yaltağın yoxdur. Sənə söz deyən yoxdur. Azərbaycanda yəni sənsiz nəsə olur. Şov göstərirsən, icra hakimin çıxardırsan. Vay, bundan mı xəbəri yox imiş ki? Bu ara bilə 1 milyon verib girib, 500 min verib girib, ondan xəbərin yoxdur. Bütün özün də deyirsən, şəhiyyədə oğurluq, nə bilim, təhsildə oğurluq, o da o sırağa günləri deyirsən də, bunu indi ayırmısan sən, yoxsa cəmaatın torbasını tikirsən, özü yaxşı eləmək istəyirsən sən. Bu 17 ildə sən bunlardan xəbərin yox idisə, bütün insanlar çıxıb deyirdilər ki, rüşvət içində batırıq, rüşvət içində batırıq. 17 ilə sən bunu eşitmişsən də. Elə 17, 5 il bundan qabaq bu hərəkətləri eləyirdin də. İndi nə eləyirsən ki sən? Bax, özün də çıxıb təsdiq eləyirsən, ha. Bax, mənə filan prezidentdə xəbərim yox idi ki, 10-10 dəyə villası var, zavodları var, insanlar sağlamlığını itiriblər, uşaqlarının sağlamlığını itiriblər, hamısı zəif böyüyür. Sən elə indi deyirsən, görsən indi deməklə özvə bir, nə bilim, güc axtarırsan xalqda, xalqdan inam axtarırsan, o nə təhər olan şeydir, indi sən hər icra hakimini ikisinin üçün çıxar. Bu boyda zavodlar satılıb, bu boyda 40-a yaxın zavod elə Şirvanda satılıb. O pambıq zavodunun dərdini deyənlər var, aksiya qoyublar. Onlar 10 dəfədən çox aksiyadandılar deyəsən. 10 dəfədən çox öz aksiyaların tələbi için məktublardan beziblər, YouTube-ə keçiblər. Gəlirlər prezident aparatının qabağında hər 20 gündən bir aksiya keçirdirlər. Onların da sözü sizə çatmır. Nə tərdiyanı çatmır? Mənə başım düşmür. Siz Azərbaycanın prezidenti deyirsiniz. Siz indiyə qədər heç nəyi həll eləməmişsiniz. İndən belə deyirsiniz ki, mən nəyəsə həll eləyə bilərəm, mənim heç sənə xəbərim yox idi. Sənə xəbərin yox idi, cərə yox idi, cəhənnəmə yox idi. Sənə xəbərin yoxdur deyənə, mən zülüm çəkməliyəm, mən əziyyət çəkməliydim, mənim anam ölməliydi, insanların balaları xırda-xırda böyüməliydi. Sənə deyirlər, uşaq pulum ver, niyə vermir sənə? Niyə vermir sənə uşaq pulum? Bundan da xəbərin yoxdur. Hər ailədə bir dənə, iki dənə doğulur. İki dənə doğulur, bir dənə doğulur, iki dənə doğulur. O da ki, sən bu da bilmirsən, bütün raddonlarda nə boyda nə pırlar deyil, bilmirsən. Bir, əgər sən Azərbaycanlısansa, millətin inkişafını istəyirsənsə, sən bunu 10 il bundan qabaq bilməliydin, uşaq pulun verməliydin ki, uşaqlarda inkişaf olsun, uşaqlar irəliyə geçsinlər. Sən bugünkü günə qədər onu eləmirsən, nəsən? Sən onu eləmirsən. Körpə uşaqlar da çıxır deyir ki, prezident mənim pulumu ver, mən alıma yemək istəyirəm. Prezident mənim pulumu ver, mən marojla yemək istəyirəm. Ay, bülə, İlham Əli, sən Azərbaycanı nahal aparmışsan. Mən o vaxt, o vaxt, mən çox səhv elədim. Bax, bu Azərbaycanın yeni partiyası. Elə iki gündən bir mən bunu əzirdim. Bax, görsən, at kör gözlərinlə yaxşı bax. Görsən idi Mamed. Bir rəz belə tut görün bəy, o nədir? Yox, özünüz tərəf, aha. Yeni Azərbaycan Partiyası Arif Quruyev. Bəli, sizin YAP Partiyasının kağızınızdır, elə deyilmi? Bəli, bu da ki, lap birincilərdən olmuşam, eməm. Lap birincilərdən. O vaxtı rəhmətli Heydər Əliyev gəlib müharibəyə saxladı. İndi bir cür, hərə bir cür deyil, indi onun sübutları olmaq lazımdır. Mən o müharibənin dəyənmağına görə, indi başqa cür deyirlər, indi o tarix göstərər. Oldum mən YAP-ın üzvü. Mən Ukraynada yaşaya-yaşaya, Azərbaycanı təbliğ elə-elə, mən sənə dəstək eləmişəm. Mən sənə dəstək vermişəm. Mən sən dünənki günü mənim fəryadıma cavab vermişsən, mənə deyirsən ki, sən, mənə deyirsən, məktub yazanlardan biri mənəm. Mənə deyirsən ki, ara sən məktubu oğradılar. Mən də sənə deyirəm, İlham Əliyev, mən YouTube səhifəmdə də var axı, o da görmədin, mən anladırsan,
İnsanları aldatdılar. Ha. Görsən, özü vas yaxşı bax ha. Bunu sən qazandın. Məni saymırsan, məni aldadırsan ha. O da bu virusdur, virus. Bu yerə çöldə mən elə yandıram ki, bu virus ilim-ilim içsin. Təşəkkür. Mən bu çöldə yandıracam onu. Araz bəy. Mən bunu... Araz bəy, xahiş edirəm, başınıza dönərəm. Onu yandırandan sonra bastırım. Xahiş edirəm ki, o virus çölə çıxmasın. Yandıraq, İlham Əliyev. Gör, sənin o məktubları ki, didin ha, oğurlanıb xəbərin yoxdur ha. Bax, o cür mən əsəbləşdim. Mənim arzularımı uğurladımsan, neysə, sən uğurladımsan. Evin yiyəz sən səni, atalıq eləyən sən idin, İlham Əliyev. Sən mənim arzularımı uğurladımsan. Bax, mənim arzularım da bax, bu Azərbaycan yeni partiyasının dalba yox partiyana dilləğv eləyirəm. Məktubları uğurlanan insanlar, çıxınbaq partiyanın üzvüsü, onları bax bu günə salın. Bildiniz, İlham Əliyev, cirpaşlıq eləməyib. Bilmək səndən qorxuruq biz. Bilmək sən əcdahasan, polisə arxayınsan. Bir dəyə canımız var da bizim. Bir dəyə canımız var. Səndən heç kim nə qorxmur, nə də çəkinmir. Sən insanları gör, nə yerə gətirib çıxarmısan, özündə barmağı belə-belə eləyirsən. Barmağı sən kimlərə eləyirsən? Yaltaqlara, götüyü yalayanlara var, belə-belə eləyirsən. Sən bizə barmağı belə-belə eləyənməzsən, Sən bilirsən, sən nə qardın? Sən mənim məktubumu uğurladımsan, ha? Sən mənim arzumu uğurladımsan. Sən mənim istəqimi, sən mənim fəryadımı uğurladımsan. Və YouTube-də sən mənə aldatmaq istəyirdin, qanacağın qabiliyyətin olsun sən. Bəsli xalqı aldatdın sən. Bəsli xalqı yığdın bağaza. Xalq bezib səndən. Oğraş gələndən bezib səndən. Atun atamın coğur için xalq bezib səndən. Təfil ver, başva çarə qal. Xalqa tərəf gəl, başva çarə qal. Xalqa tərəf gəl. Nə tər gəlirsən, necə elirsən, özün bilərsən, o şey gecdir. Gecdir. İnqilabdır, inqilab. Bunu bilərsən, insanları sən bu yerə gətirib çıxarmışsan. Sən bunu bilərsən. Nə səndən heç kim qorxmur, nə sənin polisindən heç kim qorxmur. Polis də mənim millətimdir. Polisi də bezara gətirmişsən. Polis deyir ki, bu cür haqsızlığa mən dözə bilmirəm ucu. Sənə heç kim dözə bilmir, hə? Mən Qarabağda döyüşəndə sən Moskvada kurtka satırdın. Hazırın naziri gəldin, neftsüzün, namus geriyə, zülümət bizim. Çıxın gedin, qoy insan kimi yaşayaq ona. Qoy insan kimi, haçana qədər gedəcəksən, hə sən? Hara gedirsən, hə sən? Sən özün bilirsən, hara gedirsən? Səddam da gedirdi, qəttabı da gedirdi. Gətirib o yerə çıxardma. Sən o yerdə diyanmışsan, onu sən özün istəyirsən. Axırı bu bardaq partlayacaq, bunu mən sənə deyirəm. Əlindən nə gəlirsən, mənə tutturmaq, gəl tutdur. Və türmədən qorxur, amma. Ha, 30 da ver, bir ay da ver, 5 gün də ver, 20 gün də ver, hə? Şöyle, sən mənə tutacaqsan, Tut da, çütürmədə yatar da. Mən xalqımın uğrunda nəyin ki, şəhid olmaq istəyirəm, şəhid olmaq istəyirəm. O dünyaya gedənlər, şəhidli adı hər oğla qismət olmur, hə? Mən xalqımın yolunda 15 ildə alaram, şəhid də olaram, nə tutulanlardan mən artıq oğlanam, əski oğlanam. Mən onlardan əskiyəm ki, artıq dövürəm. 30 vermə, mənə 2 aydır, 5 aydır, 3 aydır. Nə verirsən, ver. Amma sən nifrəti qazandın. Sən öz yalanına o sözü dedin ki, mənim məktublardan xəbərim yoxdur. Çölə məktublardan, YouTube-dan da xəbərin yoxdur, ya Maska. Adam ola, Azərbaycandıyam, özə Şirvan şəhərindəyəm. Yaşayışımı da ki, o da İsrağa günlərə göstərmişəm. Evim Kürt çatlağından partlaqdır. Nə var, nə var, siz yaxşı yaşayacaqsınız deyə, ha millətim, sizə deyirəm, ha. Bunlar kimdir bunlardan qorxuruq, ha bizə? Sən yaxşı yaşayarsan deyə bizim övladlar sürünməlidir, ha? Xiyarlar bilə. Adam olun, ha? Eşşək olun, ha? Millətimi görünə hala gətirib çıxarmısan sən?
Ne cüllelettir öldü. Elinden o gelir desen, o da senin cesaretin çatmaz. O da cesaretin çatmaz. Sen cesaretin çatan oğlansan sen, oğrunu çıkart koy yüze. Dinen ay oğru, sen göre mey gör neler dediler, çıkart koy yüze. Sen bundan da pis diyeceğim ben. Her hafta bir defa çıkıp sen diyeceğim. Ya kim sana hemen senden korkan? Benim öz milletimle mey tutturursan, tuttu da Allah canını uzak ölesin. Düdüğüler böyle. Bestirin ha, ağlınızı yığın başınıza. Ağlınızı sizden hiç kim korkmur. Bildin? Korku söhbeti çekin koyun kırağa. Biz kişi, kişi kişiyle dövüşer, kişi kişiyle vuruşar, kişi kişiyle sözü çep gelir. Namusumuzu, geriyetimizi keç kıymetine satırsınız böyle. Elimizden gidip her şeyimizi elimizden almışsınız. Neden korkmalıyım ama? Ha, korku sözü yaraşmır hiç kişiye. Korku sözü yaraşmır. Biz qabağda bizim hansı zülmətlərimiz olacaq, hansı əziyyətlərimiz olacaq. O vaxtı biz cəsarət tapıb getdik, Qarabağda döyüşdük. Orada qorxu orada var idi. Orada da bir dənə arzu ilə yaşayırdıq. Ay Allah, şəhidli adı qismət elə mənə. Ay Allah, şəhidli adı qismət.